20 yanvar hadisələri Azərbaycan tarixinin qəhrəmanlıq sənaməsidir. Bu tarixi gənc nəslə tanıtmağın ən yaxşı üsullarından biri isə incəsənətdir. Hadisələrin sənətin dili ilə çatdırılması xüsusi önəmə malikdir. Xalq artisti, rejissor Cənnət Səlimova deyir ki, bədii əsərlərdə yalnız 20 yanvarın faciəvi tərəflərini deyil, öz doğma şəhərinin müdafiəsinə qalxan dinc insanların qəhrəmanlığı və cəsarətini də təqdim etmək vacibdir. Я считаю, что эти события очень широко освещались во всех жанрах. Məncə bu hadisələr bütün janrlarda, həm teatrda, musiqidə, kinoda geniş işıqlandırılıb. Bizim xalqımız bu tarixlə fəxr edə bilər. Çünki bizim hamımız birləşmişdik. Düşünürəm ki, hələ çox nəsillər bu tarixi öz əsərlərində əks etdirəcəklər. Bilirsiniz, çox şey uzaqlaşanda daha aydın görünür. Mənə belə gəlir ki, gələcək nəsillər bu tarixi daha ətraflı, daha obyektiv tərənnüm edə biləcəklər. Уже смогут более полно, более объективно отразить эту дату. Xalqın, millətin tarixində iz buraxmış bütün hadisələr incisənətin yaddaşına hopdurulmalı və ondan gələcək nəslə ötürülməlidir. Bu bizim bir qəhrəmanlıq dastanımızdır və mən düşünürəm ki, bunu biz ağlayaraq təbliğ eləməyimiz qətiyyən yerinə düşməz, yaramaz. 20 yanvar hadisələri teatr səhnəsində daha geniş işıqlandırılıb. Artıq uzun illərdir ki, bu haqda əsərlər Azərbaycanın müxtəlif teatrlarının səhnələrində nümayiş olunur, geniş tamaşaçı kütləsi cəlb edir. Uşaq teatrında Vətən adlı tamaşa var. Yığcam tədbirlər çox olub. Amma Vətən adlı tamaşa var, hansı ki 2000-ci ildən üzü bu tərəfə 17 ildir repertuardadır. Bir neçə dəfələrlə aktyorlar dəyişib o tamaşada, amma tamaşa öz yerindədir. Qanlı yanvar qurbanlarına həsr olunan bütün əsərlər həmin gecə Azərbaycan xalqını birləşdirən vətənpərvərlik ruhunu nümayiş etdirir. 20 yanvar hadisələrinin bədii əsərlərdə tərənnüm edilməsi, bu şanlı tarixin gələcək nəsillərə ötürülməsi, heç vaxt unudulmaması baxımından böyük önəm daşıyır. Dəfa Şəhlayı, Esmira Əliyeva, Namiq Həsənli, CBC.